Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Boşanmaq istəyən 18 yaşlı arvadını boğdu, sonra başını kəyəsdi. Gəncə Ağır Cinayətlər Məhkəməsində 18 yaşlı arvadının başını kəyəsərək qətlə yetirməkdə təqsirləndirilən İlyas Qədimovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Günün xəbərləri oxu, Aza istinadən xəbər verir ki, prosesdə təqsirləndirilən şəxsə hökm oxunub. Məhkəmənin hökmü ilə Qədimov 16 il 6 ay azadlıqdan məhrum edilib. İttihama görə hadisə Ağstafa rayonunun Ağstafa şəhəri Asarvəlli küçəsində baş verib. 2001-ci il təvəllüdlü Vətən müharibəsi iştirakçısı olan Qədimov 2023-cü ildə Mədinə Qədimova ilə ailə həyatı qurub. Onların birgə nikahdan bir qızları olandan sonra ailədə gəlinlə qaynana arasında mübahisə yaranıb. Xoşqədəm Hidayət qızının növbəti ağır itki Xoşqədəm Hidayət qızının atası Hidayət Baxşəliyev bugün səhər saatlarında vəfat edib. Xoşqədəm Baxşəliyevanın bir neçə həftə bundan əvvəl anası Ofeliya xanım da dünyasını dəyişmişdi.